Əbəs yerə deməyiblər, vətən sərhəddən başlayır. Yolumuz vətənin başladığı yerədir. Azərbaycan-İran dövlət sərhədində yerləşən Zəngilan rayonunun Bartas kəndinə. Bu 44 gün ərzində həyata keçirilən hərbi əməliyyatların nəticəsində azad olunmuş rayonların birində, Zəngilan rayonunda yerləşir. Bilavasitə Azərbaycan Respublikası və İran İslam Respublikasının arasında olan dövlət sərhədinin mühafizəsini təmin edir. Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin Zəngilan rayonunun Bartas kəndində yerləşən Sərhəd Zastavası xidməti fəaliyyətə başladı. Dövlət himnimizin sədaları altında Bartas Sərhəd Zastavasında 3 rəngli bayrağımız qaldırıldı. Diqqət, bayrağa! Azərbaycan Respublikasının dövlət bayrağı qaldırılsın! Azərbaycan Silahlı Qüvvələrinin tərkibində şücaət və qəhrəmanlıq göstərən Dövlət Sərhəd Xidmətinin Silahlı Birləşmələri tərəfindən 44 günlük vətən müharibəsi zamanı Horadiz Sərhəd Dəstəsinin ərazisində yerləşən Azərbaycan-İran Dövlət Sərhədinin 132 kilometr hissəsi və 14 sərhəd zastavası işğaldan azad olunmuşdur. Bu sərhəd zastavalarından birində Bartas sərhəd zastavasında Azərbaycan Respublikasının Dövlət bayrağının qaldırılmasına həsr olmuş tədbirə sizi salamlayır və bu möhtəşəm gündə bizimlə olduğunuza görə bütün kollektiv adına sizə minnətdarlığımı bildirirəm. Bugün işğaldan azad olmuş sərhəd zastavalarında xidmət apan sərhədçilərimizin adları qızıl hərflərlə Azərbaycan sərhəd mühafizəsinin şanlı tarixinə yazılır. Hazırda sırada duran sərhədçilərimiz bu şərəfli vəzifənin onlara nəsib olmasına görə fəxarət hissi keçirir və müqəddəs vəzifələrin öhdəsindən layiqincə gəlmək üçün səy və bacarıqlarını əsirgəmirlər. Azərbaycan-İran dövlət sərhədinin 132 kilometrlik hissəsinin Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarının, Qadrut qəsəbəsinin və Şuşa şəhərinin azad olunmasında dövlət sərhəd xidmətinin hərbi qulluqçuları şücaət və qəhrəmanlıq göstərmişlər. Vətən müharibəsinin ilk günündən başlayaraq Azərbaycan sərhədçiləri tərəfindən Füzuli rayonu ərazisindəki təmas xəttindən Ermənistanla dövlət sərhədinə dək böyük bir ərazi azad edilmiş, o cümlədən 24 saat ərzində 105 kilometr məsafədə ildırım sürətli hücumla düşmənə sarsıcı zərbələr endirilmişdir. Qədim Xudafərin körpüsündə və dövlət sərhədlərimiz boyu dövlət bayrağımız sancılmış, strateji yüksəkliklər azad edilmişdir. Dövlət sərhəd xidmətinin Harup, Quzğun və Hermes pilotçu uçuş aparatlarının peşəkar tətbiqi nəticəsində düşmənin strateji əhəmiyyətli döyüş texnikaları, raket sistemləri, zenit raket kompleksləri, tankları, zirehli döyüş maşınları və döyüş texnikası, komanda idarəsində məntəqələri və çoxsaylı canlı qüvvəsi zərərsizləşdirilmiş, ümumilikdə 290 düşmən hədəfi məhv edilmişdir. Qalib ölkənin sərhədçiləri yaradılmış şəraitə, diqqətə və qayğıya, göstərilən yüksək etimada görə təşəkkürlərini bildirdilər. Ali etimadı şərəfli xidmətləri ilə doğrulacaqlarına, dövlət sərhədimizin etibarlı mühafizəsini təmin edəcəklərinə əminlik veriblər.